Məqsədlər nədir Allah? Nədir bu kəndin namusu gedir? O qız tapılandan sonra göndərin onu Bakıya. Yəqin onu bir alan tapılar. İtən sənin nəvən deyə, canından qanından olan nəvən. Eşdim canınız qaçır. Gözləyin, özüm götürərəm. Ay xanım, siz şəhər qadınısınız, bacarmazsınız da. Xayiş edirəm, orada dayanan götürüb verəcəm. O torpaq ki vardı, sənin adıma sənədləşdirəndə ödəniş eləmişdin ha. O ödənişə görə 8 il azadlıqdan məhrum ola bilərik. 8 il? Bir daha qurban olun, bugünkü pulu kəsim, evdə yemək zad yoxdur. Ac qalarsan, ağlın başına gələr. Mən bu orta əsr adətlərinə qarşıyam, indiki zamanda qız qaçırırlar. Kimsə var evdə? Görmürsən? Biz bir baxaq. Nə ixtiyarına? Bir dəqiqə dayanın. Vətəndaş A serialı 28 sentyabr saat 22:00-da.